Bugün Bakıda Dünya İqtisadi Forumu başlayıb. Forumun Cənubi Qafqaz və Mərkəzi Asiyanın gələcəyi mövzusunda strateji dialoqunda Prezident İlham Əliyev və Azərbaycanın birinci xanımı Mehriban Əliyeva iştirak ediblər. Aprelin 8-də dünyanın diqqəti növbəti dəfə Azərbaycana yönəldi. Son illərdə beynəlxalq tədbirlərə yüksək səviyyədə ev sahibliyi edən Bakı Dünya İqtisadi Forumunun iştirakçılarını qəbul etdi. Dünyanın iqtisadi vəziyyətini proqnozlaşdıran tanınmış iqtisadçılar, ekspertlər, dövlət və hökumət nümayəndələri bir araya gələrək bəşəriyyəti narahat edən mühüm iqtisadi məsələləri müzakirə etmək üçün Mərkəz kimi məhz Bakını seçdilər. Qeyd edək ki, Dünya İqtisadi Forumunun Bakıda keçirilməsi barədə razılıq bu ilin yanvarında Prezident İlham Əliyevin Davosda Dünya İqtisadi Forumunun icraçı sədri Klaus Schwab'la görüşündə əldə edilib. Tədbirdə çıxış edən forumun təsisçisi və icraçı direktoru Klaus Schwab Bakıda keçirilən Dünya İqtisadi Forumu Cənubi Qafqaz və Mərkəzi Asiyanın gələcəyi baxımından mühüm olduğunu dedi. Tədbirin yüksək səviyyədə təşkilinə və Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. 20 il əvvəl Azərbaycanda olduğunu deyən Klaus Schwab ötən müddət hətta Azərbaycanın ciddi nailiyyətlər əldə etdiyini, Bakıda böyük dəyişikliklərin baş verdiyini diqqətə çatdırdı. Forumun Azərbaycanda keçirilməsi bizim üçün qüruldur, deyən Schwab, ölkəmizin iqtisadiyyatının şaxələndirilməsi, təbii ehtiyatlarından səmərəli istifadə, Azərbaycanın informasiya-kommunikasiya texnologiyaları, maliyyə və tikinti sahələrində bir çox uğurlar qazandığını dedi. Dünya İqtisadi Forumu ilə sıx əməkdaşlığına görə Prezident İlham Əliyevə minnətdarlıq edən Klaus Schwab dedi ki, Azərbaycanın dövlət başçısı hər il Davos forumunda iştirak edərək ölkənin və regionun iqtisadi potensialını yüksək səviyyədə təqdim edir. Klaus Schwab bu baxımından Bakı forumunun böyük önəm kəsb etdiyini vurguladı. Sonra Dünya İqtisadi Forumu tərəfindən hazırlanan Cənubi Qafqaz və Mərkəzi Asiya regionlarının iqtisadi inkişaf potensialına həsr olunmuş videoçarx nümayiş olundu. Videoçarxda Azərbaycan iqtisadiyyatının uğurlarına və potensialına xüsusi yer ayrılmışdı. Sonra müzakirələrin hansı istiqamətdə aparılması ilə bağlı səs vermə keçirildi. Regionun gələcəyinə dair sorğuda pərakəndəlik, inteqrasiya və qütbləşmə ilə bağlı 3 bənd yer aldı. Səs vermə zamanı tədbir iştirakçıları müzakirələrin inteqrasiya mövzusunda keçirilməsi fikrində yekdil oldular. Forumda çıxış edən Prezident İlham Əliyev indiyə qədər Dünya İqtisadi Forumunda 7 dəfə iştirak etdiyini bildirdi. Dövlət başçısı Azərbaycanın sosial-iqtisadi inkişafı barədə məlumat verərək qeyd etdi ki, Azərbaycan müstəqilliyin ilk illərində ciddi böhran mərhələsindən keçsə də, 1993-cü ildən sonra uğurlu enerji siyasətinin əsasını qoydu və çətin vəziyyətdən çıxmağı bacardı. Ölkənin enerji sektoruna böyük sərmayələr qoyuldu. Daha sonra karbohidrogen ehtiyatlarının hasilatına və şaxələndirilmiş nəqliyyat sisteminin yaradılmasına başlandı. Hazırda ölkəmizin karbohidrogen ehtiyatlarının dünya bazarına çıxarılması üçün 7 nəqliyyat marşrutu mövcuddur. Prezident İlham Əliyev məhz bu amilin Azərbaycanın sürətli inkişafına böyük təsir göstərdiyini diqqətə çatdırdı və bunu konkret rəqəmlərlə izah etdi. Son illərdə ölkədə təhsil sektoruna inkişafın diqqət mərkəzində saxlandığını bildirdi. Biz öz enerji zənginliyimizi insan kapitalına çeviririk və bunda əsas məsələ təhsildir. Təhsil ən mühüm, hər hansı bir uğurlu inkişaf üçün ən mühüm faktordur. Və sərmayə, bu sahəyə qoyulan sərmayə universitetlərə yatırılan, təhsil ocaqlarına yatırılan sərmayələr bizə öz iqtisadi gələcəyimizi məhz çox düzgün, düşünülmüş və bacarıqlı insan kapitalına əsaslanan bir formada planlaşdırmağa imkan yaradır. Biz həmçinin informasiya, kommunikasiya texnologiyaları sahəsində böyük sərmayələr yatırırıq və bildiyiniz kimi Azərbaycan artıq az saylı kosmos sənayesində malik olan ölkələr klubunadır ki, klubunun üzvüdür ki, fevral ayında biz uğurla öz ikimizi fəzaya buraxa bildik və bu da o deməkdir ki, Azərbaycanda artıq kosmos sənayesi mövcuddur və fəaliyyət göstərir. Bütün bu illər məhz dəyişikliklər illəridir, lakin eyni zamanda çox fəal sərmayə qoyuluşu bir prosesi ilə səciyyələndi və bu əsasən gələn illər üçün yeni bir sahələri əhatə edirdir ki, təbii ki, bizim ölkədə yaradılmış müsbət sərmayə iqlimi bizim islahatlarımızın başladığımız dövrdə ən vacib bir məqsəd idi. Son 10 il ərzində biz 130 milyard dollar sərmayəni qoymuşuq və onların müəyyən hissəsi xarici sərmayələrdir ki, bizim ölkəmizdə sabit siyasi və iqtisadi vəziyyət var. Bütün bunlar hər hansı bir ölkənin qarşısında duran uğurların ilkin şərtidir. Prezident İlham Əliyev uğurlu əməkdaşlığın nəticəsi olaraq həyata keçirilən nəhəng layihələrdən danışdı. Bakı-Tbilisi-Qars dəmir yolu və Tanap layihəsinin
region üçün əhəmiyyətinə toxundu. Prezident İlham Əliyev qeyd etdi ki, Azərbaycan Avropa İttifaqı ilə enerji sahəsində çox uğurlu əməkdaşlıq edir. Mərkəzi Asiya ölkələri ilə Azərbaycan arasında gələcəkdə daha da sıx inteqrasiya qurmağın əhəmiyyətindən danışan Prezident İlham Əliyev Bakı forumunun bu sahədə mühüm nəticələr əldə etməyə imkan verəcəyini ümidvar olduğunu bildirdi. Tədbirin yüksək səviyyədə təşkilinə görə minnətdarlıq edən Qazaxıstan baş nazirinin birinci müavini Bakıcan Sağıntayev bildirdi ki, Orta Asiya və Cənubi Qafqaz regionunun əməkdaşlığı dünya səviyyəsində mühüm əhəmiyyət daşıyır. Nazir müavini ölkəsinin iqtisadi inkişafı barədə məlumat verdi. Regionun perspektiv əməkdaşlıq imkanlarından danışdı. Azərbaycan son 10 ildə çox təsir edici uğurlara nail olub və iqtisadi artımın mənzərəsi valehedicidir. Bu sözləri isə Rusiyanın VTB bankının sədri Andrey Kostin deyərək Azərbaycanın enerji ixrac siyasətini uğurla reallaşdırdığını bildirdi. Cənubi Qafqaz və Mərkəzi Asiya regionu arasında əməkdaşlığın daha da dərinləşdirilməsinin vacibliyini bildirdi. Qırğızıstanın baş nazirinin birinci müavini Cömart Otarbayev tədbirin yüksək səviyyədə təşkilinə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Azərbaycanın inkişafı böyük təəssürat yaradır. Prezident İlham Əliyevin bu inkişafda xüsusi rolu var deyən qonaq Bakıda olduğu müddətdə sadə insanlar və gənclərlə söhbətində onlarda nikbin əhval-ruhiyyənin şahidi olduğunu vurğuladı. Qardaş Azərbaycanın uğurları ilə fəxr edə bilərik deyən Qırğızıstanın rəsmisi regionda inkişafa nail olmaq üçün əməkdaşlığın vacibliyini vurğuladı. Türkiyənin Energetika və Təbii Ehtiyatlar naziri Taner Yıldız da Prezident İlham Əliyevə tədbirin yüksək səviyyədə təşkilinə və qonaqpərvərliyə görə minnətdarlıq etdi. Forum Azərbaycana layiq olan səviyyədə təşkil edilib deyən Taner Yıldız tədbirin uğurlu olacağına inandığını dedi. Ölkəsinin regional inkişafa töhfə vermək istiqamətində həyata keçirdiyi tədbirlərdən danışdı. Sonra mövzu ilə bağlı müzakirələrə başlandı. Suallara cavabında Prezident İlham Əliyev Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi məsələsinin əsas prioritet olduğunu dedi. Qeyri-enerji sektorunda həyata keçirilən layihələrin əhəmiyyətindən danışdı. Dövlət başçısı ölkədə əlverişli investisiya mühitinin olduğunu, son illərdə Azərbaycanda yoxsulluğun və işsizliyin səviyyəsinin xeyli azaldığını, Azərbaycan 2020 strateji inkişaf proqramının 8-9 ildə ölkədə ümumi daxili məhsulun həcminin 2 dəfə artırılmasını nəzərdə tutduğunu bildirdi. Prezident İlham Əliyev uzun illər başqa imperiyaların tərkibində olan Azərbaycanın müstəqil olduğu 20 ildə siyasi və iqtisadi cəhətdən müstəqil siyasət yürütdüyünü diqqətə çatdırdı. Digər çıxış edənlər də Azərbaycanda iqtisadiyyatın şaxələndirilməsi siyasətinin, o cümlədən Mərkəzi Asiya və Cənubi Qafqaz regionları arasında əməkdaşlığın əhəmiyyətini vurğuladılar.